Bakıda son bir ayda baş vermiş qəzaların görüntüləri yayılıb. Avtosfer.az xəbər verir ki, qəzaların baş verməsinə əsas səbəb ara məsafəsinin düzgün seçilməməsi, manevr qaydalarının pozulması, zolaqlar üzrə hərəkət qaydalarının düzgün yerinə yetirilməməsi, iri qabaritli yük maşınlarının kor bucağına düşmək olub. Bəzi qəzalar isə sadəcə olaraq sürücü səhlənkarlığı nəticəsində baş verib. Həmin görüntüləri təqdim edirik.